Naxçıvan Muxtar Respublikasının Rabitə və Yeni Texnologiyalar Naziri Vüsal Sevdimaliyev vəzifəsindən azad edilib. Bununla bağlı Naxçıvan Muxtar Respublikası Ali Məclisi Sədrinin birinci müavini Ağzər Zeynalov sərəncam izləyib. İmzalanan digər sərəncamlar Rahid Ələkbərli Naxçıvan Muxtar Respublikasının Rabitə və Yeni Texnologiyalar Nazirinin müavini təyin edilib. O eyni zamanda nazirin səlahiyyətlərini icra edəcək. O bu təyinatdan ək Bakı Beynəlxalq Dəniz Ticarət Limanı Qapalı Səhmdar Cəmiyyətinin baş informasiya direktoru vəzifəsində çalışıb.